Əziz dostlar, biz devam edək. Nədən? Xüsusilə də uşaqlarımızın sağlamlığından danışmaq istərdik. Əslində, müxtəlif vasitələrlə biz onu qoruyuruq. Amma bəzən onların özlərinin etdikləri vərdiş halına keçir. Və nəticə itibarilə nə olur? Dırnaqlarını yeyirlər, sonra... əlini ağzına aparırlar, barmaq sorurlar, saçlarını yeyirlər. Yəni, uşaqların zərərli vərdişləri çoxdur və əslində psixologlarda, mütəxəssislər də rəşad söylürlər ki, bu haradasa streslə, həyəcanla bağlıdır. İndi o barmaq, məsələn, sormaq bir yaşa qədər olur ki, mütəxəssislər deyir, məsələn, valideynlər uşağın fikrini yayındıra bilərlər belə olan halda və ən əsası da onların üstünə qışqıraraq, hirslənərək, qorxaraq, yox, gülümsəyərək bu məsələləri həll etməlidirlər. Çünki belə etsələr daha yaxşı olar. Çünki əks halda isə siz daha agresiv bir formada bunu etdikdə nəticə daha da ağırlaşır sən demə dostlar. Buna görə heç bir halda zərərli vərdişləri, zərərli vasitələri aradan qaldıra bilmərik. Saç və dırnaq yemək, barmağını sormaq uşaqların zərərli vərdişləri sırasına daxildir. Bu, bir sıra fiziki və psixoloji səbəblərdən irəli gəlir. Dırnaq yemə vərdişi, əli ağzına aparma, barmaq sorma vərdişi uşaqlarda ən kobud gigiyena pozunluğuna səbəb olur ki, bu, onlarda parazitar xəstəliklərinin, qurt xəstəliklərinin, mədə bağırsaq infeksiyalarının yaranmasına gətirib çıxardır. Müsahibim deyir ki, barmaq sorma vərdişinə bir yaşa qədər rast gəlmək olar. Bunun qarşısını almaq üçün gecə uşaq yatan zaman əlinə əlcəyə keçirmək, yaxud da belə məqamda ona mane olmaq, diqqətini yayındırmaq lazımdır. Digər vərdişlərə gəldiyidə isə... Saç qoparıb yemək isə uşaqlarda mədədə, bağırsaqda saçın toplanıb bezoar dediyimiz bir kütlə yaratmasına və bağırsaq keçməzliyinə mədədə tıxanmaya gətirib çıxa bilər ki, bu hətta əməliyyata belə gətirib çıxarda bilən bir təhlükəli vərdişdir. Uşaqların zərərli vərdişlərindən biri də dırnaq yeməkdir. Bunun kökündə isə stres və həyəcan dayanır. Davamlı qorxulu filmlərə baxdıqda, izlədikdə, ailə daxili münaqişələr olduqda, valideynlər arasında münasibətlər gərgin olduqda, uşağa qarşı agresiv münasibət, tənqidi yanaşma olduqda, uşağın digər yaşıdları ilə və yaxud da digər bacı qardaşı ilə müqayisə edildiyi halda və yaxud da valideynlərin ayrılması, uşağın sevdiyi birini itirməsi, mühit dəyişkənliyi bu kimi hallarda uşaqda yəni dırnaq yemək yarana bilir. Bəzən uşaqlar ailədə kifayət qədər diqqət və qayğı görmədiyi də dırnaq yeyir, özlərini bu şəkildə ifadə etməyə, diqqət çəkməyə çalışırlar. Belə məqamda uşaqla göz təması qurulmamalı, uyğun zamanda olmazın səbəbi izah edilməlidir. Bəzən uşaqlar öz düşüncələrini sözlərlə ifadə edə bilmirlər. Qorxduqda, həyəcan keçirdikdə onları ifadə edə bilmirlər deyə bu zaman digər davranışlara əl atırlar. Bunlara saç qırmaqdır və yaxud da saçını yeməkdir, bu kimi vərdişlər aiddir. Əgər valideynlər bu vərdişləri aradan qaldırmaq istəyirlərsə, ilk növbədə onun səbəbini araşdırmalıdırlar və daha sonra üzərindən düşməlidirlər. Mütəxəssislər belə vərdişləri uşağa hirslə, danlayaraq, qışqıraraq yox, gülümsəyərək və sakit tərzdə tərgitməyi izah etməyi məsləhət görürlər. Nigar Əliyeva, Müşfiq Qasımov, Telesəhər.